Ama indi size bir sual veririm. Sualıma kısa konkret cevap verin. Eğer siz o uşaqlardan birinin yerini olsaydınız, uşaq evine koyulsaydınız ve bugün ananız çıkıp sizi axtarsaydı, siz o ananın karşısına çıkıp ona sarılardınız? Sarılardım anama. Anama sarılardım. Sarılardım. Ben o mənə affetseydi de ben ona sarılardım. Benim için hemşe beni düşündüren bir sual var ki, niye göre atılan, atan tərəf hemşe deyir ki, ben olsaydım o uşağın yerine ben sarılardım. Atan tərəfdiler ona göre. Ama ben size deyim, Xatira xanım, ben şəxs olarak deyirəm, ha yine deyirəm, özünüzü götürmüyün. Ben kabul eləməzdim. Ben beni atan, beni yalnız koyan, beni hayatın ağır keşmekeşli yolunda, məsum, uşaq vaxtımda, köməksiz vaxtımda, tək tənha koyan kadını heç bir halda bağışlamaz. Xatira xanım, kızınız hayattadır. Ne yaxşı olsun. Necə? Bir heç nə olmasın, onun başından bir tek əski olmasın. Narahat olmayın. Heç bir şey olmayın. Adətən mən səni axtarıram da xəbərləri verərkən hoşlanmıram. Yəni 13 ildir belədir. Həmişə bir mərkəz var sən axtarıramda. O mərkəzdə xəbər verəndə mən özüm də özümü yaxşı hiss edirəm. İndi bilmirəm Xatirə xanımın məsələsində özümü necə hiss edəcəm. İstərdim ki, gəlininə sual verirəm, ana ilə qızı qovuşsun. Salam. Əlbəttə ki, istəyirəm. Əgər Cəmilə xanım anasını qəbul eləsə çox gözəl istəyirəm. Əgər istəməzsə hər zaman anamın mənə qapısı gəlsin, mənim qapıma gəlsin. Həmişə qapım onun üzünə açıqdır. Əhsən sənə. Mənim əhsən sənə. Mənim anam yoxdur, rəhmətə gedibdi. Mən gəlin gələndə mənə dedilər ana demə. Yenə də mən ana deyirəm, yenə də o mənim anamdır. Ay. Mənim yoldaşımın anasıdır, nəvələrimin də nənəsidir. Əhsən sənə, əhsən, əhsən, əhsən. Mən sənin sarılıb, qucaqlamaq istəyirəm, öpmək istəyirəm səni. Bravo sənə, bravo sənə. Sən... Ağlama, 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 otur. Bir yana yana ben... Dostlar, bəzən elə yadlar var ki, doğmalardan min kərə yaxşıdır. Öncə bu məktubdan başlayacaq. Götürün, götürün, eğilir. Orada mı haber almak istiyorsunuz? Burada mı? Özünüzü yaxşı hissedirsinizsə burada. Oturun, tamam. Xatirə xanım. Mən Cəmilə, sənin sadəcə dünyaya gətirdiyin, sənə yalnız sözüm budur ki, məni axtarma. Ailəm var, narahat olurlar. Sənə mən imtina ərzəsi yazmışam. İndi də yazıram, səndən imtina edirəm. Vaxtında sən yağlı yeməklər yiyəndə mən quru çörək yiyirdim. Ac qalırdım. İndi git, harda yaşamısan yaşa, məndən əl çək. Hərdən fikirləşirəm kaş məni də
Aşkabat'ta atamın yanında koyardım. Mən səni belə düşünürəm ki, atam tərəf heç də pis olmayıb. Sən özün pis olmuşsan. Hər uşaqlar tətilə gedəndə mən baxa-baxa qalırdım. Hər bayram uşaqların valideynləri gələndə onları sevəndə mənim sənə olan kinim daha da artırdı. Mən səni heç başa düşə bilmirəm və bilməyəcəm də. Çünki ana evlatlarını atmaq üçün gərək qəlbsiz olsun. İmza Cəmilə. Çox yalan danışır. Cəmilə, sənin atan mənə o qədər zulümlər veribdi, o qədər işkəncələr veribdi. Mənə yerimdə sən də olsan, elə kişini qoyub gələrsən. Sən məni günahkar bilmə, sən atanı günahkar bil. Heç kim xoşuna gəlmir, ailəsi dağılsın. Mən bundan artıq heç nə demirəm. Özüm biləsən, Allahım bilsin. Xatirə xanım. O məni günahkar, amma o məndən imtina edir. Mən onu atmamışam. Sən onu yadında saxla ki, mən səni atmamışam. Sən atan ucbatından mənə ailəm dağıldı. Gündə gəlirdi, içirdi, məni döyürdü. Hətta boylu oğula mənə təpik vurmuşdu. Qorup olmuş gəlmişdi mənə. Bütün qonşular şahid Aşqabadda. Hətta mənə bir qonşum var idi, Rus. Rus məni həmişə tərəfimi saxlayırdı. Kişiyə deyirdi ki, ayıbdır. Mənə qaynatam həmişə deyərdi ki, o yad ölkədən gəlib. Neçə dəfələrlə mənə qaynım onu vurubdur, öz qardaşı, böyük qardaşı vurubdur. O bizə yaxşı gəlindi, biz qoymuruq onu getməyə, amma o məni məcbur elədi gəlməyimə. Bundan artıq mən heç nə deyə bilmərəm, amma sən çox günah iş tutursan. Günah tutursan, Allahın nəzərə al kinən. Sən birinci ata günahkar bil kinən, mənə günahıma girmə. Sənə də başıma savaq, mənə başıma gələn kimi iş gəlsə, sən də qoyub kişini gələrsən. Gələrsən, Allahın and olsun ki, sən gələrsən. Eşidirsən, eşid. Heç maddi məmişsən, ailə qurumsan gedib. Heç xəbərim olmadan səni müəllimlər aparıb veriblər arasa. Heç məndən soruşmayıb, mən onun yanına gedə-gedə mənə deməyiblər ki, o ailə quracaq. Aparıb veriblər, kimə veriblər mən bilmirəm. Amma qızın çox xoşbəxtdir. Mən polisə tutmuş getmişəm. Cəmilə xanım, qızın çox xoşbəxtdir, övladları var. Olsun, Allah xoşbəxt edir, mən onu boşaltdırmaq istəmirəm. Onu bilmirəm kimlər o ailəsini qurmasına səbəb olub. Amma o ailəni ona və qurmasına kömək edənlərə buradan deyirəm ki, Allah sizdən razı olsun. Xeyr, Allah razı olmasın. Allah sizdən razı olsun. Allah heç vaxtı. Siz ki, o ananı... Mən bağışlamayacağım heç vaxtı. Siz ki, o ananın attığı körpəyə sahib çıxmışsınız. Siz ki, kimsəsiz bir qızın xoşbəxtliyinə səbəb olmuşsunuz. Allah sizdən razı olsun. Mən sənin qızının oğlunu gördüm. Necə gözəl, necə yaraşıqlı, necə tərbiyəli. Qızın necə gözəl geyimli, keçimli, əsl Azərbaycan qadını, əxlaqlı. Mən də heylə ailəli olmuşam, heylə giyinmişəm, keçinmişəm, qəşənc olmuşam. Mənim ailəm dağılandan sonra mən hər şeyi bilmiş yox. Hər şeyi bilmişəm. Ay, qutardı bundan. Oğlun da var, qutarmadı. Oğlun da var. Ölən oğlunun atası da var. Atası yoxdur. Üçüncü, var. Başqa şəxsdir onun atası. Yoxdur onun atası. Başqa şəxsdir onun atası. Yoxdur atası onun. Var deyirəm. Hamısı mənim üçün ölübdür, qutardıq. Bəli, hamısı sizin üçün ölə bilər. Amma o kişinin xəbəri olmalıdır ki, onun bir oğlu olub və ölüb. Və indi oğlunun nəvələri, oğlunun balaları var, nəvələri var. Siz gizlədə bilməzsiniz. Siz məni
Mənə yalan deyə bilərsiniz. Mən heç vaxt Allah'a yalan deyə bilməzsiniz. Mən yalan danışmıram. Allah görür. O uşağın atası o kişi deyil də, bilirsən. Cəmilənin atası deyil. Cəmilə, salam. Salam, kimdir? Anan səni eşidir. Bir dənə alo denən anana, anan səninlə heç olmasa salamlaşsın, xahiş edirəm. Lazım deyil, Allah salamlaşsaq da. Qızındır. Cəmiləndir. Heç nə demirəm. Bir də zəng gəl, xahiş edirəm. Heç nə demirsən, atamı günahkar bil. Məni yox. Sənin qızın idi o. Olsun. Bir dənə deyərdin ki, qızım, ha, səni sevirəm. O mağa gör nə yazıbdı məktubda, mən nədən ona qızım deyim. Doğruları yazıb da. Heç bir dənə də bağışlamır, görmüşsə. Bir qızına müraciət elə, qızım, məni bağışla deyir. Aman Allah. Sən olmamalıydı axı. Bax, hanım, sizin əlinizə şans düşüb də, elə danışardınız.